istəyir nümayiş eləyək. Bildim mənim yaşımda kadınlar. Mənim 57 yaşım var indi bu saatı. Gör mən 60 yaş, 65 yaşa qədər mən yaşaya biləcəm. Yox. Bəlkə xəstələndim. Mən kimə gedim deyim ki, mənə 1 manat ver, mən xəstəxanaya gedirəm. Mən ondan heç razı deyiləm. Dövlətimizdən də xahiş edirəm ki, buna əməlli özləri baxsın. Pensiyaya çıxacağı günü iplə çəkənlər hələ bir müddət də gözləməlidirlər. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklərdə qadınlar və kişilər 65 yaşında pensiyaya çıxacaqlar. Pensiya yaşı kişilər üçün 2021-ci ilədək, qadınlar üçün isə 2027-ci ilədək hər il 6 ay artırılacaq. Bununla da qadınların və kişilərin pensiya yaşı 65-ə çatacaq. Hazırki qanunvericiliyə görə qadınların pensiya yaşı 60, kişilərdə isə 63-dür. Təkliflərdə həmçinin pensiyaların bazı hissələrinin ləğv olunması, 110 manat minimum pensiya məbləğinin müəyyən olunması da yer alıb. İqtisadçı Qadir İbrahimli deyir ki, hökumət büdcənin xərclərini vətəndaşın hesabına azaltmaq istəyir. Ancaq iqtisadçı hesab edir ki, bu qanun layihəsi çıxış yolu deyil. Necə ola bilər ki, vətəndaş bir 40 il bu ölkənin vergi ödəyicisi olub və onun pensiya çıxmaq imkanlarını çətinləşdirir, mürəkkəbləşdirir. Yəni söhbət bundan gedir. Onsuz da Azərbaycandakı sosial mühit normal deyil. Azərbaycan vətəndaşı bütün hallarda sosial müdafiə sistemindən kənardadır. Yəni bu belə deyək ki, təhsildən tutmuş səhiyyəyə qədər bütün xərclər bu vətəndaşın hesabına həyata keçirilir və belə bir halda adi bir nominal pensiyanı da öz vətəndaşına çox görür. Bu çox bir absurd bir şeydir. Mən isə bilirəm ki, bu sosial mühiti biraz da pisləşdirəcək və ölkədə əlavə sosial gərginlik mənbələri, ocaqları yaradacaq. Təklif olunan layihədə hakimlərdən pensiyaya çıxmaq üçün 15, prokurorluq işçilərindən isə 35 il iş stajı tələb olunacaq. Hazırda qüvvədə olan qanunvericiliyə görə pensiyaya çıxmaqdan ötürü hakimlərə 5, prokurorluq işçilərinə isə 25 il iş stajı kifayət edirdi. Qadir İbrahimlinin fikrincə bu dəyişiklik hüquq mühafizə sistemində yenilənmənin qarşısını alacaq. Azərbaycanda bir ömürlük təhsilatlar yaradılır. İnsanlar ölənə qədər vəzifədə prokuror olmalıdır, hakim olmalıdır və yaxud ki, ombudsman olmalıdır, baş prokuror olmalıdır. Yəni, hansı bu təhsilatlar rəsmiləşdirmə prosesi gedir. Bu da çox negativ tendensiyadır. İnsanlar özləri kariyer haqqında düşünə bilmirlər. İnsanlar fikirləşirlər ki, onsuz da filan fəsədə filan adam ömrünün axırına qədər qalacaq. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli pensiya yaşının qaldırılmasını insanların ömrünün uzadılması ilə əlaqələndirib. Deputat vurğulayıb ki, müəllimlər, həkimlər onlarla qırğın edirlər ki, gümrahıq, işləyə bilirik. Amma siz bizi pensiyaya çıxardırsınız. Biz qadınları orta hesabla 78,5 yaşına qədər pensiya veririk. Amma bizim hesablamamızla pensiya haqqını ödəmə 12 il müddətinə verilməlidir. Yəni qadın 72 yaşına qədər pensiya almalıdır. Biz yuxarı yaş həddini müəyyən edə bilmədiyimizə görə pensiyaya çıxma yaşını artırıb 65 edirik. Yəni qadınların pensiyaya yaşı 65-ə çatdıqdan sonra onlar minimum 12-13 il pensiya alacaqlar. Birləşmiş Millətlər Təşkilatı 2014-cü ildə insan inkişaf hesabatında Azərbaycan üzrə orta yaş həddinin 70 olduğunu açıqlayıb. Dövlət Statistika Komitəsinin rəqəmlərində isə 2015-ci ildə orta yaş həddinin 75 olduğu vurğulanıb. Bu layihə keçsə 2017-ci ilin iyulun 1-dən tətbiq olunacaq. Bəs pensiya yaşının artırılması Bakı sakinlərinin ürəyincədirmi? Bizim üçün odur ki, oturub insan gözləyir. Şəxsən mən özüm müəlliməyəm, 15 ilim qalıbdır pensiya təqaüdə çıxmağıma. Günlərimi sayıram ki, çıxım tez. Buradan da belə məhdudiyyət qoyurlar ki, qalxmağa ona görə. Artıq insan özündə elə bir güc yoxdur o top. O güc yoxdur işləməyə. Real danışaqda deyirləri 63-67. Gedin özəl şirkətləri gəzin, gedin hökumət orqanları gəzin. Özünüz görəcəksiniz ki, nə qədər orada 70-dən yuxarı ümumiyyətlə işi bacarmayan adamlar var. Belə də eşələyəndə prosa efir üçün demək olmasın. Eşələyəndə bilirsən ki, kimsə kiminsə adamı da qalıb. Çox pis. Mən nə bilim, mən nə qədər yaşayacağım. Amma mənə qismət olacaq ya olmayacaq. Münasibətim yaxşı deyil. 65 yaşında çatacaq biz. Xəstəyim özümdə çatın çatarım o vaxtda. Düzgündür də, əlbəttə ki, iş yox ki, 50 yaşından sonra işçilər. 50 yaş elə az deyil. 35 yaşından yuxarı iş vermirlər biz yaşdakı qadınlara. Mən deyil bir də bu sualı verim. 65 yaşına can yaşayır. Bu Türkiyə bir dənə baxında cəmaat pensiya ilə dolanır. Biz bizi də qoy fikirləşsinlər də, qurban olaram sizə, öpürəm.